Salam şəhid anası, söylə görüm necəsən? Gündüzlərim bir yana, yatırsam gecəsən? Yoxsa dolub gözünə qaranlığın zülməti, zindan edib özünə çəkirsən bu zilləti? Söylə şəhid anası, xatirələr qəlbini parçalayıb didirmi? Toparlayıb səbrini üsyanların bitirmi? Söylə şəhid anası, heç düşürmü yadına balanın körpə çağı? Heç laləzar görürsən bu xəzan olmuş bağı? Yenə basıb bağrına lalə deyib adına, şirinim, balım deyib doymursanmı dadına? Söylə şəhid anası, xəyallar aləminə gedirsənmi dey yenə? Sığal çəkib telinə, bu körpə əllərini alırsan əlinə? Necə xatırlayırsan uşaq ikən balanı? Ondan uzaq tutardın hər xətanı, bəlanı. Yadındamı dil açıb sənə ana deməsi? Ayaq açıb yeriyib sənə tərəf gəlməsi? Söylə şəhid anası, söylə qürurlu qadın, böyüdümü arzular, böyüdükcə evladın? O məktəbə gedəndə arxasıycan baxardın, evə biraz gec gəlsə onun üçün darıxardın. Bəs o əskər gedəndə de, öpdünmü doyunca? Yola salıb balanı su attınmı dalıcan? Dedimmi salamat get, vətəninə qulluq et, döyüşüb canla, başla torpağını azad et. Söylə şəhid anası, söylə dözümlü qadın, o gün necə uyandın qara xəbər alanda? Şəhid oldu evladın, necə dözdü ürəyin, necə dözdün dayandın? Başa qara bağlayıb, hönkür-hönkür ağlayıb, balanı soraqlayıb, sarıldınmı tabuta? Vida etmək üçün, üzünü görmək üçün, son dəfə öpmək üçün əl attınmı tabuta? İndi fəxrin, qürurun bir məzarda uyuyur, ruhu başının üstə səni səndən qoruyur. Çünki şəhid balana ehtiyacın çox sənin, tutunmusan keçmişə, gələcəyin yox sənin. Dinlə şəhid anası, dinlə xalqın anası, şəhid qardaşımızdan əmanətsən bizə sən, biz də sənin mənəvi evladınıq biləsən. Cənnət ayağın altda, dərdimiz köksündədir, sənin yerinsə bizim gözümüz üstündədir. Şəhidin cənnətində gül toxumudur ana, sən köçüb getdiyində əkiləcək bağına. Şeirin müəllifi Mələk yazar. Allah ruhunu şad eləsin bütün şəhidlərimizin. Allah doğmalarına, yaxınlarına səbir versin hər birini.